Massachusetts Help Humanitar Yardım Mərkəzi Rusiyanın Ukraynaya geniş miqyaslı hücumunun başladığı ilk aylardan etibarən Gürcüstanda fəaliyyət göstərməyə başlayıb. Müsahibimiz, mərkəzin direktoru Svetlana deyir ki, ilk fəaliyyətlərini Ukraynaya yardım göndərmək məqsədi ilə başlasalar da, Gürcüstana köç edən Ukraynalı qaçqınların sayının artması nəticəsində mərkəz yardım istiqamətini dəyişdirməli olub. Mən Choose to Help Humanitar Yardım Mərkəzinin direktoruyam. Biz işləməyə 2022-ci ilin martında başlamışıq. Fəaliyyətimizin başlanğıcında Ukraynaya humanitar yardım göndərirdik. Amma biz işlədiyimiz müddətdə burada Gürcüstana və Tiflisdə olan qaçqınlardan çoxlu müraciətlər aldıq. Soruşdular ki, burada hər hansı köməklik ala bilərəmmi? Beləliklə, biz yenidən profil yaratdıq və mərkəzimizə gələn qaçqınlara humanitar yardım, ərzaq məhsulları, əsasən xarab olmayan quru qidalar, paltarlar, məişət əşyaları, gigiyena dəstləri təmin etməyə başladıq. Bizim bütün komanda üzvlərimiz Ukraynalı deyil. Bizim Ukrayna, Rusiya və Belarusiyadan könüllərimiz var. Bəzən Birləşmiş Krallıqdan, Amerikadan da könüllərimiz olur. Hər yerdən insanlar gəlir. Mən deyərdim ki, gürcü könüllərdən azlıq yaşayırıq. Bilmirəm niyə? Bəlkə də gürcülər bizim varlığımızdan çox da xəbərdar deyillər. Amma bizim hələ də könüllərə ehtiyacımız var. Çünki insanlar iş tapır və ya fərqli yerlərə köçürlər və artıq burada işlərə çatdıra bilmirlər. Bizim işləri görəcək daha çox insana ehtiyacımız var. Uzun müddətdir ki, biz yalnız şəxsi iyanələrə güvənirdik və bu işimizi davam etdirmək və tibbi yardımlarımızı çox kəsməmək üçün kifayət idi. Amma indi biz maliyyə böhranı ilə üzrəyik. Çünki özəl iyanələr azalır. Müharibə 3-cü ildir ki, davam edir və insanların resursları tükənir. Təkcə maliyyə resursları deyil, həm də vaxt və motivasiya. Recently, we secured a grant to purchase. Bu yaxınlarda biz gigiyena vasitələrinin alınması üçün grant əldə etdik və bu həqiqətən də günü xilas etdi. Çünki əks halda verilən məbləği azaltmaq məcburiyyətində qalacağıq və həmin qəhətə sayəsində biz yardımın həcmini eyni saxlaya bildik. Svetlana bildirir ki, qeyri-hökumət təşkilatı olaraq Gürcüstanda qəbul olunmuş xarici agent haqqında qanun onların da fəaliyyətinə təsir edə bilər. Təbii ki, xarici agent qanunu bizə təsir edə bilər. Gürcüstanda hər bir QHT-yə təsir edir. Bu, yeni bir problemdir. Odur ki, hazırda qanunun necə işləyəcəyini, təcrübədə necə olacağını heç kim bilmir. Biz hər şey detallı planlamışıq. Əgər qeyri-hökumət təşkilatımızı bağlamalı olsaq, işimizin əvvəlində etdiyimiz kimi layihəmizi davam etdirə bilərik. Layihənin əvvəllərində QHT-miz yox idi. O zaman biz sadəcə onlara şəxsi kartla iyanə toplayırdıq və bizim əsas resursumuz güvəndi. İnsanlar bu vəsaitin məqsədlərimizə uyğun xərclənəcəyinə inanırdılar və etimadı qoruyub saxladıq və əgər məcbur olsaq, yenə belə davam edəcəyik. Sometimes clothes that people donate us are like. Bizə gələn paltarların hamısı yaxşı vəziyyətdə olmur. Ona görə də biz geyim otağını ikinci əl mağazası kimi saxlayırıq. Orada könüllərimiz geyimləri ayıra bilir. Həmçinin bu məkan bizim quru qidaları saxlamaq üçün bazamızdır. Biz balaca paketlər hazırlayır, ziyarətçilərimizə veririk. Zeynəb İskəndərova, Amerikanın səsi üçün.